Az yaşlı qızlı oğlanın nişan mərasimindən yəqin ki, hər kəsin xəbəri var. Mətbuatda oğlan 14, qızın isə 11 yaşı var yazılmışdı. Sonradan biri çıxdı, dedi ki, yalandı. Qızın 14, oğlan isə 17 yaşı var. Güya nə dəyişdi ki? 14 yaş deyəsən bu adama çox gəlir. Onda biraz geniş izah edeyim, 14 ilin nə qədər olduğunu hiss eləyəcəksiniz. Bu qız dünyaya gələndə Klon serialı bitmişdi. Kurtlar Vadisi qurtarmışdı. Kurtlar Vadisi operasyonu bitmişdir. Pusunun ikinci sezonunu göstərirdilər. Ronaldinho Barcelona'da kariyera düşüşü yaşayırdı. Messi artıq uğurlu debut etmişdi. Steve Jobs ilk iPhone'u bıraxmışdı. Nokia N95 isə ən populyar telefonlardan idi. Facebook'un 3, YouTube'un isə 2 yaşı var idi. Yəni bu günahsız, dünyadan xəbərsiz qız uzağı Instagram portalı ilə yaşıtdı. Onun dəftər kitabının sabahki cədvələ görə çantaya yığan yaşıdır. İnanın ki, o bu dəqiqə ad, soyad, doğum tarixini düzgün qeyd edə bilməz. Ona normal təhsil verilmədiyinə and içərəm, sübut da eləyərəm. Mənim 26 yaşım var. Bir gün anam evdə olmayanda ümumi evin sistemi çökür. Ev dönür olur Somali. Soyuducuda hər şey olur, amma adam yenə də ac qalır. Mən bu yaşımda anamın fərdi əməyinə möhtacam. 14 yaşında uşaq nə edəsin? Onun evdə danlanıb, küsüb yemək yeməyən vaxtıdır. Hələ bir bəraət də qazandırırlar ki, biz onları indi evləndirmirik ki, indi elə belə həridir. Biz onları 3-4 il sonra evləndirəcəyik. Kül belə bəraətin də başına, bu bəraətə haqq qazandıranın da başına. Belə ucuz bəraəti mafiya oynayanda eləmirlər heç. Bir nəfər məntiqli adam bunlara məlumat vermir ki, bu uşaqlar 3 il sonra başqa birinə aşıq olsalar necə olacaq? İki bir-birini sevməyən, bir-birinə bələd olmayan, könlü başqa yerdə olan insanı bir damın altına soxmaq nə adətdir? Niyə imkan vermirsiniz ki, insanlar həddi buluğa çatanda kiminlə ailə quracaqlarını özləri seçsinlər? Dəlim mənim süpürgəmdir. Harada qoydum, orada tutdurmalıdır. Bu həyatı bu yaşayacaq da. Niyə özünün yox, başqaların seçdiyi adamla evlənməlidir? Sonra da deyirsiniz ki, boşanmalar çoxalır. Ailə həyatı telefon almaq deyil, qızıl zəmanətlə zadla alasan. Xoşuna gəlmədi, gətir dəyiş. Burada həyatlar qoyulur masaya. Vaxt gedir, vaxt. Ömürdən gedir. Dünyada vaxtdan dəyərli nəsə yoxdur. Bu həyat bir dəfə verilir yaşamaq üçün. İmkan verin, onu da müəyyən mənada özümüz istədiyimiz kimi yaşayaq. Siz böyüklər sadəcə övladınızı elə dəqiq, düzgün tərbiyə edin ki, gələcəkdə özü doğru seçmə edə bilsin.